Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Ned Price dekabrın 13-də jurnalistlər üçün keçirdiyi brifinqdə Azərbaycan və Ermənistan arasında artan gərginliyə münasibət bildirib. Biz hər iki tərəfin gərginliyi azaltmaq üçün əllərindən gələn hər şey etdiyinə əmin olmaq məqsədilə iki ölkənin rəsmiləri ilə fəal şəkildə əlaqə saxlayırıq. Vaşinqtonda Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanın Xarici Siyasət İdarəsinin rəhbəri Ararat Mirzoyan bir araya gəldi. Biz bunu Nyu Yorkda BMT Baş Assambleyası çərçivəsində etdik. Biz əlimizdən gələni edirik. Ən əsası isə bu iki ölkə gərginliyinin azadılması üçün mümkün olan hər şeydir. Dövlət Departamentinin sözçüsü həmçinin qeyd edib ki, yaranmış vəziyyət Birləşmiş Ştatların diqqət mərkəzindədir.